Soy Production'ın takdimatında. Akşamımız hayır olsun. Sen burada ne yenirsin? Ay Roza xanım, mənim bu evdə nə qədər böyük hörmətim olduğunu yəqin ki bilirsiniz da. Məsələ üçün, mən deyirəm bugün bu otaqda yatacağım, sabah öbür otaqda yatacağım. Bugün əslində mən İnayət kişinin otağında yatmalıydım. Gördünüz ağrıyır eləyir, dedim şey yoxdur, bugünlük yatsın, narahat eləməyin. Siz burada nə axtarırsınız bu vid fasonla? Bilsən necədir, elə bil ki mən yox, gəlməkdə... Qulaq ası, sən emni külək, dəmir bilək, qoyduğun aşırtdığı qaynım aslanın otağında nə axtarırsan? Emni külək, qol, yəni biz eyni aslanı nəzərdə tuturuq. Bəli, eyni aslanı nəzərdə tuturuq. Sən saydıqların aslanda yoxdur axı. Yəni aslan mənə görə elə deyil. Bu sənə görə elə deyil, amma mənə görə elədir. Bir dəqiq, söhbəti fırlatmayı. Sualıma cavab ver, görüm, nə axtarırsan, nə inirsən? Mənlə bir ki, aslandan bir şey soruşacaqdım. Hə, dedim, gedim üzbəüz danışım soruşumda, yəni telefon söhbəti deyil. Gecə vaxtı nə məcburdu axı? Sabah soruşan məsəyiz? Yox, çox vacib məsələdir. Dedim, gedim üzbəüz danışım soruşum. Onda mən sizə belə bir yaxşılıq eləyim, yaxşılıq eləyim. Sən nə lazımdır mənə deyə, mən sabah aslana deyərəm. Yox, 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 mən aslandan başqa heç kimi heç nə deyə bilmərəm, çox sağ ol. Yox, bir dəqiqə dayanın, sən axı nə axtarırsan, denə, bəlkə mənim sənə köməyim, deydi. Ola. Bişim, neyiniyirsiniz burada? Necə tirrəni bir, necə artist deyilir. Dur da! Artist deyilmə də sövqü! Niyə yenə uzanıb qalıb yerdə? Yenə vurmusan bunu? Ay, bacı, ona vurmaq lazım deyil ki. O ilə tez-söz özündən gedib yıxılır da yerə. Çin malı kimi şeydir də, tez-söz xarab olur. Sən də orijinalını alardın da. Orijinal, bunların orijinalı olur. Hərəsinin bir defekti var. Özə deyim, sənə biləsən, o vaxtlar elə bil ki, mənim ətrafımdakılar ikinci əl kimi bir şeydir. Mən də baxdım ki, bunu... Modeli köhnə də olsa, amma probeqi sıfırdır. Universitet oxumuşuq. Mən başa düşdüm ki, sən mənə nə demək istəyirsən. Məlumatın elə budur. Uzanmağı ilə bağlı başqa məlumatın yoxdur ki sənin. Məlumat deyəndə ki, nə bilməyə, dedi, mədəm ağrıyır, nə bilim, ürəyim bulanır, başım hərəni yıxıldı tirtab ora. Yəqin acıyıb da. Az elə yatan pişik kimi bu qalacaq ortada. Keçib gələndə ayağımız ilişəcək, yıxılacaq. Gətirir buna çörəkdən zatdan iğnə də, özünə gəlsin, təzdən keçər otağında, istəsə yenə uzanar da yerdə. Ay, Bahar, görmürsən sərdən
Təb eləyirəm bunu. Durmur da, neyiniyim? Durmur. Kev səni, az darvazanın qabağında yatan zibillik itidir ki, təpiklə vurasan, keçsin o tərəfdə uzansın. Gətir buna çörək iynədə oyansın da, həmşə eləmirik. Oy, bacı, mən gedim mətbəxtdən, ona çörək gətirim, danışırsın. Sən üzünün suyu tökülsün, mən gəyib gətirərəm. Əl olar. Ama bax, bacı, artist deyirəm. Dur da! Əziz izləyicilər, görün başıma nə gəlib, ərim mənə xəyanət eləyir, baxın, baxın, indi mən nələr çəkirəm Allahım, mən indi buna başlayım, yoxsa başlamayım, əgər bunu boşayımsa, siz təcili fil xortumu atın, yox əgər boşanmağımı istəmirsinizsə, bir də gəlinlik fotosu atın. Ay Ceyran, sən səhv başa düşmüsən, söndür onu. Mətə bir dəqiqə dayan lan, hə? Qoy hədiyələr arasında söndürəcək, ölümdür, ölürsən, görsən hədiyə göndərirlər, nə olur mu? Mən heç səndən gözləməzdim pişiyim. Acıram, mənim heç bir günahım yoxdur. Mən neyini bütün günahlar Roza xanımdadır. Bu edir, hay Roza xanım, bu boydana evin içində otaq tapmadın mı girməyə gəlib, bu otağa girdin. İndi pişiyim mənim boşasa nə edəcəyəm, nə qalacaqam? Ay, Mərifət, bayaq da dedim də, mən yazıq nə bilim, elə bildim ki, bura aslan otağıdır. Başlayacam onu, nə deyirsin denən, deyək, TikTok-dakılar da tap-batarab fil xortumu atırlar, deyilir boşan. Lab yaxşı, mən 2.50 razı, amma bir dəqiqə mənə bax, əgər biz boşansaq, boşandıq da dağıldı alə, onu kim işlədəcək? Şərt kəsmişik ki, şərikinə işlədirik. Bura bax, kim işlətməlidir, məndə qalacaq da, məhkəmədə uşaq kimə qalır, anıya. Xeyr ola, dombalaq aşan mən, şapalaq yiyən mən, tullanıb düşən mən, indi sən deyən olur, heç bax. Mən deyin, həmişə olub da, pişiyim, bunları kimə görə eləyirdin, mənə görə eləyirdin də, mənə görə dombalaq aşırdın, mənə görə belə pozada dayanırdın, mənə görə olurdu da hər şey. Mən də istəyirdim ki, ikimiz də xoşbəxt olaq da, bir-birimizin xoşuna gələk da, sənə görə eləmişəm da, buna bax, hələ şey yoxdur. Mən deyən olmalıdır. Mən deyən olacaq. Mən deyən olmalıdır. Hayatım, hayatım, bu ata sözünə yadırıyar ki, inayət, inayət ata. Nə, nə, nə olur? Bu səs səndən gəlir. Nə səs köydü bu? Ay, yox, mən nə biləm ki, səndən gəlirsən. Səs buradan gəlir ki, bunlar dalaşırlar. Bunlar da bilirlər ki, böyük qardaşının yerdə dalaşmaq olmaz. Ay, ulaşam görür, ay, hara gedirsən? Bəlkə dalaşmırlar. Bu yox, hə. Nə istəyir? Sağlı salamatçılıqdır. Əlkəm öyküm, əladır. Aha, gəlmişsən. Olsa da bizləri. Daray, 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 daray. Malış, nə daray, daray. Yiyib qutarmadılar kebabı. Pişirirəm də. Pişirirəm nədir? Sənə demədim ki, qızdır, ver. Qızdırdım, verdim, əlavə kebab istədilər. O nə tər olur? Ay, mütər, çağırdılar sala. Bunlar şapşub, köşədə şillə vurun, kebabı bol eləyin. Bunlar dedi də, yəni. Bu üçərdikilər. Bir dəqiqə deyəm. Kebab da gəlmədi. Kebab necə oldu, hə? Gəlmədi, ay ol kebab. Necə oldu kebab? Yedin də kebab. Gəlməyib axı. Dur əqə, dur əqə. Sağ salama. Nə oldu, gedirik da. Biraz tez. Aha, bu birinə bax hələ. Dayı oğlu, bizim söhbət sabaha bir də qaldı. Get, get, yaxşı ol, get. Ay, daha buradan ne bunu dedi? Hə, paltar kipilkasını oxşuysan, yeri ged, hə. Doymamısan sən? Dayıqlı mələm, kebabınız çox dadlıydı. Paşaba gəldi, sürüş ə, sürüş ə burdan. Dıqqı mıqqı şahanın əlində qalmışam, bura gəl görüm. Yerişdirirsən süfrəni, mətbəxədə nəzarət edirsən. Mən tələsirəm, vacib adamdan görüşüm var. Evə gedəndə də obyektin qapısını özün bağlayıb gedirsən. Baş üstə, baş üstə götür. Gezikirəm. Xeyransa, bu şampun içib, şampunun su içib, üstündən də 50 dənə şey içib, kömək eləmir. Az böyləcək, gəl təcili yardımı çağıra. Ay, Bahar, nə olsun? Sən niyə narahat olursan? Onsuz da o hər gün şampunun su içir də. Az, o bana.
başqa ay, bir başqa. Yox, heç məndə ağzı açıq qalır. Boğazında ət var, burnunda ət var ona görə. Deyirəm ki, o başqa, bu başqa da. Qulaq asmırsan, ne mənə? Valla yaxşı deyil. Bahar, mən o şampun satan qadını tanıyıram. İndi mən özüm onu zəng edəcəm. Gözləyirəm. Narahat olma da Bahar da. Yox, yaxşı deyil. Zövqü. Ay, zövqü. Alo. Zövqü. Svet, necəsən? Ay, Svet, səndən o şampun almışdım, ha? Yadıma düşdü. Hə, indi zövqü bilməyib götürüb o şampunu içib. Özündən gedib yıxılıb. Hə. İndi mən onu necə ayıldım? Necə? Yox, bir dəqiqə də, Bahar. Hə, kömür də vermişəm, qatıq da içib. Hə, onu eləyim deyirsən, oyla düzələr. Hə. Xeyli yoxdur, hə. Yerdəki öldü. Ay, Bahar, bir imkan ver də. Hə, Svet, gör sənə nə deyirəm, bacı qurban. Sən elə bil ki, gələn dəfə o şampundan gətirəndə bir dənə yox, üç dənə gətir, yaxşı. Elə qəşək şampundur, bacı. Deməli, mən o şampunla qabları, bütün mebelləri, hər bir şeyi tərtəmiz eləmişəm, ağappaq eləyib. Hə, yaxşı. Sən o İradənin oğlunun toyuna getdin, inanırsan mən gedə bilmədim. Görəsən, inciməyib ki, mənlə. Xeyraz, İradənin oğlunun toyun vaxtıdır, adı boy ver də, deyirəm öldüyüm. Bahar, imkan ver, bir danışım, dərtləşim də. Dedi ki, mənə bəs marqanizli su düzəldi, ona düzələcək. İmkan ver, bir gedim, mən marqanizli su düzəldim, gətirim. Amma gərək bayaqdan bunu eləyərdik də. Qız, imkan vermədi, mən danışım. Ax, sən niyə narahat olursan? Onun gündəlik rejimi budur da. Roza, mən sənin fikrini çox gözəl anlayıram, bura nəyə gəlmişsən. Sənin planlarından da yaxşı xəbərim var. Mən sənə deyim ki, mən nişanladım, bu gün sabah mənim toyum olasıdır. Səndən mənim aramda daha heç nə qalmayıb. Qalıb. Nə qalıb? Sən məndə... Adapterin qalıb. Əziz izləyicilər, bağışlayın siz Allah, atam gəlibdi. Elə bil ki, atamla mənim aramda pərdə var axı, çox utandım, ayalı bir yavru oldum. Siz hədiyə atın, siz hədiyə atın, deyəm. Ay, yığışdırın, bu TikTok onsuda bir yavru olmuşuq dünya aləmdə, ələm sizə bir yavru eləyim. Hayır olsun, sən bura nəyə gəlsin, mən başa düşə bilmədim. Bu adapter söhbəti nə söhbətdir? İnayət əməyim, təhcə adapter deyil. Arina. Gül. Nə gül? 8 martda aldığı gül. Nə oluyor? Düzdü, soğuk. Nə keçir, belə keçir. Baxırıq da. Baxmıyım. Hədi, kek də. Nə oldu? Əsas o da özümdə saxlamışım. Nə var? Çox sağ ol, atanına həm deyil. Qurdalama da sən də. Yaxşı, heç nə başa düşmədim, amma yenə də... Nəsə. Gəl, gedək, Roza, sənə yola salım. Gəl, gəl. Oldu, oldu. Gecəniz xeyrə qalsın, tamamı da toyum alasın. Gəl. Üzürsən. Onlar aslan yola salsın. Ayə, deyən ki, mahara qaçsan. Bura bax, lal dinməz, baş aşağı gedirsən, yola salıb qayılsan. Bura bax, onun şirin dilini allanma, ha. Ayə, sifətindəki gülüşü də yığışdır. Ay, son belə, hə? Yaxşıdır. Yaxşıdır. Yaxşıdır, ayətə. Sən arada mən belə tirkala. Hə, faydası yoxdur tirkala. Ha, sizin nə probleminiz var? Mənim dəyərlən kəbək. Ha? Qızınız məni boşuyur. Boşuyur? Bəli. Hə, nəşad xəbər oldu hə bu. Şükür, şükür. Axır ki, bu günlər bir şad xəbər eşitdi. Deyil, gecəniz xeyrə qalsın. Qızım, fikrindən dönmə. Zövqüm.
Zövgü, məni qoyub ara getdin, ay Zövgü. Mən anası ölmüş, indi maşının kreditini nəyinlə verəcəm? Ay, Xeyransa, sən sakitləş, bir şey fikirləşərdin. Fikirləşən idin, elə ölməmişdən qabaq fikirləşərdin də. Az mən sənə demədim ki, təcili yardım çağıraq, sən çağırmadın da. Əziz izləyicilərimiz, qonşumuz Zövqünü itirmişik. Yaza gələ bilməyənlər gülatsınlar. Dənəni gülü cüc-cüc atsınlar. Yadacı bir dənə qara şir. Yas yerində mahnı yeridir. Yaşının başına tamsan. Ay, ta. Yadıma düşdü, ilk dəfə Zövqə adını haradan eşitmişəm. Harada? Amitab Batsanı kinosu var ya, Zövqə ilə meyri, dəli dəli yari. Ay, yaxşı, ay, yaxşı, morla gəldi özünüzü. Allah rəhmət eləsin. Sağ ol. Buyur. Müştəri B17. Müştəri B17. Müştəri B17. Görürsünüz, gözlərini açdı. Deməli, mənə yalan danışırdı. Mənə dəxli yoxdur. Qalan kredit ödüyü, mən çıxım gedim. Ay qardaş, səhər indi açılıb. Nə olub, nə xəbərdir? Ödəyəcəyik də krediti də. Ay xanım, biz iş adamıyıq. İş başlayanda işin başında oluruq. Ay da, bildiyi də, bildiyi də. Görürsünüz, ərim ölür. Zövqü. Zövqü, nə olub sən? Ay Zövqü, mən qorxudma Zövqü. Həkim gəldi. Sinəsi üstə 10 dəfə. Belə qola 11. Dur, salam eləkim, yorulmuyorsun. Salam eləkim, ha? Aç. Gel, yorulmura. Oh, əlim də ağır deyə. Haradasan? Haradan gəlirsən sən? Görmürsən, ay müdür, əllərim doludur. Ərzaq almağa getmişdim. Görürəm də, görürəm əllərin doludur. Bu ərzağı təzə almışıq da. Nə oldu? Yenə söküb talamısan? Həmişə iki alırdın, bu dəfə üç almışam ki, sənin payın adı deyilmi. Rahat yiyəsən, soğurasan. Toz soğuran heç bu qədər ərzağı çəkmir, ey çəri. Başa düşürsən. Boşaltmışsan, ey obyektim mən, bilirsən onu. Ay müdür, boşaltmışsan deyəndə ki, soyducu var ki, mən soyducunu da boşaldım. Soyducu yoxdur ki. Var ki. Yoxdur ki. Var ki, ay müdür. Mən sənə sual verirəm. Deyirəm, soyducu yoxdur ki. Mən də sənə sualına sualla cavab verirəm də. Var ki. Hanı bəs soyducumuz? Sattım da, sattım. Ay, yaxşı eləmsən. Əcəb eləmsən. Aferin Malış. Məcbur. Düz eləmsən. Yaxşı, indi belə eləyək. Mənə səbəblərin sadala görüm, niyə satdın ki soyducunu? Bax, deyirəm, axşam telefonla danışırdı, nə gizli-gizli. Mənə də qayıtdın, dedi nə? Mən gedirəm, restoranı bağlayıb gedərsən, ay Malış. Yadımdadır. Ay, bitir. Sonra? Sonra sən canlı sağlığı. Gizli adam kim idi? Mən elə, bari bir az şoluqluqlu eləyirsən sən. Tutmuş ama, mən tuturam, bilirsən. Hara gedirdin? Mən çox maraqlı gələn bir zənnədir. Kim idi o gizli adam? Malış, can. Sən çalış öz söhbətimə qoşul. Ya sən səbəbin deyirsən, ya da heç nə. Bax, mən bax, özümü sakit saxlamışam. Day olur, sakit dəyək. Qolumu çirməliyirəm. Sənə uzun qol daha çox yaraşır. Uzun qol daha çox yaraşır. Ha? Əsəbləşmə, ha? Deyirəm. Onda deyil. Müdür, mənə nə dedin? Gecə qapını bağlayıb gedərsin. Demişəm. Gördüm, qapı bağlanmır. Ha? Qapı bağlanmır, içəridə o boyda soyducu dolu. Hı? İçində də o qədər ərzaq. Vay sol. Mən neynəməliyəm? Səni düşünməkdən başqa mən neynəmişəm? Gecə ilə o soyducunu içi ərzaq qarışıq satdım. Səbəb olub da yəni. Qapı qırılıb, aydın.
Gəlib uğurlayarlar, o qədər ərzaq uğrayır midir içində. Yaxşı fikirləşmişəm sən, iyi. Ötür, o qədər ərzən dolu alırsan, nə alanı? Malış, o mətbəxtə ət döyən var idi. Hə. Onu satmamısan. Ay da, müdür. Ay müdür, mən o necə yadımdan çıxıb satmadım, niyə lazım idi sənə? Bəs elə şey eləyərlər, Malış. Soyduzunu satanda onun üstündə hədiyə verərdin də gedərdi. Əslində, hə. Yadımdan çıxdı. Yaha satmamısan, Malış. Ay, bəlkə çağırım onu, gəlib onu da alsınlar. Nəyi? Yox, o mənə indi lazımdır. Gedib onu götürüb gələcək. Özürsən, mən olan yerdə sən aradın. Yox, otur, Malış, otur, narahat olma. Sən əziyyət çəkməyə bu bazardan gəlirsən. Sən yorğunam, hə. Narahat olma, Malış. Gəlirəm, gəlirəm, səbir ol. Sən, mən. Bu kişinin dəyərini bilmədim. Cin, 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 qutqan, cin. Hava soyuqdur, səhər-səhər. Özə yeməyinə fikir ver, yeməyini. Sən nəsə xoşuma gəlmirsən, arıqlayıbsan. Deyəsən, anan sənə yaxşı baxmır. Ey baba, sən qəmin çox verir ki, nəsə yək. Zövqü belədir də, nə gəldi basıb yiyir? Yaxşı adma düşdü baba. Aca. Kesənə səs idi, səs göydü. Elə bir kimsə dalaşırdı. Şey. Yo, eşim dalaşmırdı ürəyim, eşim dalaşmırdı. Mən Vandamın kinosuna baxırdım. O televizoru yaqın səsini möhkəm eləmişəm, ona görədir. Elə şeylə fikir vermə. Baba, nə məzi bu dedin gecə Vandamın kinosuna baxma? Yıxılıb yatardın da. Ay, ürəyim. Hə, mən... Cavanlıqda biri sənin olmuşam. Hələ hamı mənə Vandam deyirdi. Heç kim məhəllədə mənim qabağıma çıxa bilmirdi. Bir şpaqat asırdım, gəl görəsən. Aa, sən baban elə belə baba deyil, ha? Sabahınız xeyr. Sabahınız xeyr. Quzum, necəsən? Yemək yedin. Yaxşı elədim. Yenə baban nə ağıl danışır sənə bayaqdan? Vandamdan danışırdı, ay ata. Vandamdan? Vandamdan danışır. Danışar, danışar. Elə sənin baban da bax Vandam kim olub, burası mən görməmişəm. Hayır. Deyir, qoy desin, evi yox. Deyib ki, cavanlıqda çox güclü olub. Elə, yox, güclü olma, indi də hiss olunur. Çox güclü babam var sənə. Bura bax, bura bax. Heç sələ getmə, gəl səndən söhbət edəcəm. Gəl otur. Topuş ürəyim, sən də get birbirini yuxudan dur, quz onları. Denən ki, baba hər şey hazır, gəlsin, çürəklənirsən. Dur, qədər, dur. Hə. Bibi! Ay, bibi! Gəyim. Keç otu görürüm. Sözünü de biraz tələsirəm. Bibi! Ayə, keç otu görürüm. Ay, denən, la, sözünü denən, da, tələsirəm deyirəm. Klientlər gözləyir, pasiyon. Hə, buyur. O Roza bizim evdə nə gəzirdi? Ha, mən nə bilim, bayaq da dedim, gecə də dedim. Deyirim, xəbərim yoxdur da, mən də sənin kimi. Mən nə bilim? Girdim içəri, bir də gördüm o. O burada nə gəzir? Mən özüm şokdayım. Ayo, qadasın, alım. Sən nişanlı oğlansan, bu gün sabah evlənəcəksən. Daha bəsdir, qutar bu söhbətləri, yığıl evinə. Evinə yığıl deyəndə, ardında kimsə gətirmə, ha. Tək. Elə buydu məsləhətin? Hə. Hə, bu məsləhətləri mən özüm pasiyentlərə verirəm. Deyirəm, bilmirəm də, xəbərim yoxdur. Nə tər xəbərim yoxdur? Ayo. Bax, mən hər axşam yatmamışdan qabaq, mütləq gev qapını bağlayıram. Ürəyim soğumur, gedirəm, bir də yoxlayıram, görürüm, bağlamışam, bağlamamışam. Düzdür? Hə. Yaxşı, onu sən evə buraxmayıbsansə, o bizim evdə nə gəzir? Açığı, 45 ildə atamsan, amma ilk dəfədir belə məntiqli sual eşidirəm səndən. İnansa, mənim də xəbərim yoxdur, o bizim evə necə girdi? Üzr istəyirəm, mən bir dənə söz soruşub çıxacam, onlar da. Hə? Yox. Aslanə kim? Mən nəsə tapbalıyam, burdan bunları ayırmaq üçün. Nəsə tapbalıyam.
kızım? He ata. Kızım, biz ne mecburiydin gelirsen? Oturmuştun da babayla oturup keşi oynuyordun, futbol oynuyordun, ne bileyim basketbol oynuyordun ha? Kalardım ama anam için darıkıram da, eyb yoktu. Gelin biraz kalayım, ondan sonra babayla kalaram. Onda gözle bir tane anana zencirim görüm ne değil. Ne var? Tersliğine sağlık iyi yine. Ata götürmür. Ne bak götürdü ki benim telefonum. Ata özüm zengeleyim. Ele kuzum ele. Ama selektora koy. Ne olup kızım? Ana eve gelirim. Zengeledim ki işte sen yoksa evde sen. Tek gelirsen. Bes o başı batmış atanı niye getirmir ki? Yoksa benzini yoktu. O başı batmış atası... Öz uşağı gətirir, atalıq eləyir əməlli başdı. Ana orada nə səs çöydü? Heç nə, zövqə ilə zəhərlənib, üstünə təcili yardım maşını gəlib. O zövqə mi bilmirdi ki, nə əlinə keçsə yizəbə belə zəhərlənəcək? Gözlə, mən də gəlləm. Sənin gəlməyinə ehtiyac yoxdur. Dedim də həkim çağırmışıq. Gətir uşağı, qoy çıx get. Ya, ya, indi o nə deməkdir? Qonşu nə gündə adama lazımdır? Gəlləm. Kızım, gidi. Aziz izleyiciler, dünenki yanlış anlaşılmadan sonra istedim ki, canlıda bunu sizlerle müzakirə edeyim. Siz deyin, benim orada günahım var idi. Düzün deyin. İnanın mərifətin səmimiyyətinə. Dünən gecə radələrində Ceyran'ın mənə səni boşayacağım deməsi səhərə qədər məni məhv edib, gözümə yuxu getməyib. Sizdən də mən şiddətli şəkildə incimişəm ki, ona sallaq fil xortumuyla dəstək olduz. Bəli. Bağla o canlını. Bağlamıram, niyə bağlayayım ki? Dedim sənə bağla o canlını. Bağlamıram, yaxşı eləyirəm, səhərə qədər oturacam canlıda. Bu üzünə. Boy, nə olar, sağ ol. Buna bax. Gördünüz izleyicilerimiz, mənə şiddet gösterir, hədə qorxu gəlir mənə. Mən nədən bağlı... Ay, ay, bala qodasın oğlum, bu nə səsçiydi salıbsan evdə? Mənim ən kəbəyim, görmürsən Ceylanım, mən hədə qorxu gəlir, üstümə qısqırır da, mən ne işləməmişəm bu da mənim. Niyə ki? Ha? Dünənki məsələyə görə də, Roza məsələsi yadındadır. Hmm. Mən də onu əziz izleyicilerimlə TikTok'da şəxsən müzakirə edirdim. Ay bala, ay bala. Ay, TikTok ailə söhbətini müzakirə eləmək yeridir. Pus sənin üzünə. Nə olar? Sağ ol. Sən də sağ ol, ən kəbəyücüm. Nə vaxt lazımsa qulluğundayam. Den, getmə, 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 getmə. Ha. De, yazırlar ki, o sənə şiddət göstərən axsaqqal dayı kim idi, bizə bir salam versin. Salam, Məlik. Danışan Ceyranın valideynidir. Yaxşı, yaxşı, sağ ol. Əziz izləyicilərim, mən indi canlını bağlamaq məcburiyyətində qaldım. Hə. Birazdan yenidən qayıdıb bu məsələni mürüm mütləq müzakirə edəcəyəm. Ala, bağladım. Bağla da, bunu bayaqdan bağla. Hələ söhbətini qatırlar. Dədə bala, bu nədə dəvə kimi üzümə tüpürürsünüz? Atan dillənmirsən, dillən danışda heç olmasa. Ay pisiyim, rola girirdim de iyi hiss eləmirdin. Neyini, bizim işi mehriban olandı, bizə heç kim reaksiya vermir, hədiyə zat atmır. Dedim dalaşaq, dalaşanda daha çox hədiyə gəlir. Elə mi? Heç nə. Püt, yenə də. Ha, get. Dədənə verirsən çay verirsin də, tüpürməkdən diri dodağı quruyub. Ay qardaş, bunu götürüb aparmalı təcili xəstəxanəyə deyə həkim dedir. Öləcək bu. Qoymaram getməyə. Bu nə şov göstərirsiniz mənə? Ay qardaş, nə şov? Adam xəstədir, ölüm ayağındadır. Ay xanım, dədəm qəbirdən xortuyub gəlsə belə qoymaram zövqünü getməyə. Kreditin pulunu ödəyə bilmirsiniz, yalandan pul verib aktör gətirmisiniz. İndi həkim aparacaq, bir saatdan sonra deyəcəksiniz ki, zövqü xilas edə bilmədi. Pul da batacaq. Aa, sən nə istəyirsən bizə? Görmürsən, ərim ölüm ayağındadır. Əl çək də. Olsun, dünən sən də ölüm ayağındaydı. İndi maşallah, turp kimisən. Sizdə deyəsən işçidir. Ayda.
Ay xanım, xəstəni aparmasaq, xəstə evdə qala biləcək. Bizdən demək. Ay aman. Bax, gördünüz nə edirsiniz? Görürsünüz nə edirsiniz? Ay aman, nə tər olacaq? Bilmirəm, mən bilmirəm. Can, can. Topuşki heç bir dənə otağa, qapını da bağla. Nə olubdur? Heç nə, Zövqənin maşının kredisi var, pulu verə bilmirlər. Amma o da ölüm əyağındadır da. İndi bu getməlidir həkimə, bank işçisi də qoymur getsin. Bank işçisi budur, keçəyəm var, səndən işim var. Görəyəm. Zövqə. Mən plastik rekonstruktiv cərrahım, özüm də uzman pozisyonu düşəyəm. Xeyransan, götürün axı. Yaxşı, yaxşı. Mən nəsə, özüm onu düşəyəm. Ay can qardaş. Qardaş, mən çatdım. Çatdım obyektə. Bu dəqiqə konum atıram sənə. Hə, konum atıram. Yəni öz maşınınızla gələcək də o. Hə, hə. Yaxşı qardaş. Bax, bu dəqiqə girdim obyektə. Bu dəqiqə girdim obyektə, konum atıram. Səbirli ol. Səbirli ol qardaş. Səbirli ol. Sən gedəndən durmadan burada. Qızdırmışam sənə. Gəl otur. Gəl. Bunda konum getdi. Amma çox əsəbiyəm malış. Bir dəqiqə qulağımın dibini qızdıracağım. Niyə, nə olub, ay müdür? Soyducunu qaytara bildi. Qardaş, attım. Çatdı. Hə, aldım. Getdim, gördüm, mənə gözləyirlər. Şükür, şükür. Mən sənə dedim. Mən sənə dedim, axı, özü əsəbləşdirmə. Bu ara özü səndə dilində bilərsən, qurulum olur, şəkərin olur. Lazımdır sənə, boş-boş şeyə görə əsəbləşirsən. Hə. Şəkər də özünsən, təzikli də özünsən, mən xəstə də öləməyə mənə burada diagnoz qoyursan. Əşi, əsas odur ki, o soyducunu qaytardıq. Bizim dərdimiz neydi, soyducu? O da qayıtdı, gəldi yerinə. Ha, qaytarmadıq, Gedib təzəsini almışam kreditlə. Sənin başın işləyir, bir dənə də xəbər verim, sevin. Soyducunun pulun hər ay sənin maaşından tutacam. Nə, nə? Vəssalam. Mənim günahım nədir? Sənin kafevin qapısı bağlanmır. Mənim maaşımla niyə tutulur? Nətər olur, ə? Gecə ilə soyducuya müştəri tapa bilirsən. Qapı qırılıb, bir adam gətir, zamoqla düzəlsin. Günah elə mənim özüm. Sürəkəl, bundan da bu qədər toplansın. Ay, pişim, hesablayıram, dünəndən 500 dollardan çox hədiyə gəlib. Təsəvvür eləyirsən, bu nə deməkdir? Məncə, biz bu boşanma işini hələ davam elətdirək. Mən razı, amma xahişənə bu tüpürmə məsələsini yığışdıraq da. Sən axı bilirsən ki, mənim TikTokda sambalım var, ağırlığım var, sərin səviyyəm var. TikTokda məni cirim ciddi biri kimi tanıyırlar. Hə, ay pişim, yoxdur, yox, ciddi olmaq lazım deyil. Görmürsən, ciddilər o qədər də hədiyə vermirlər. Biraz şit ol. Yaxşı, onu da belə eləyək. Bu dəfə canlı açsam da TikTokda, sən dayanırsan qıraqda, boşanma söhbətini eləyirsən, biraz qışqır, bağır, dava-dalaş salırıq, sonra sən gəlsən qulağımdan dənə şapalaq vırırsan, amma rica eləyirəm səndən, şapalağı biraz yavaş vur da, sonra qulağım kağırları eşitmərəm də ona görə, yaxşı? Hə, yaxşı. Hə, elə eləyərik. Məncə də yaxşı fikirdir. Ay, bala, nə pul söhbət eləyirsiniz belə? Ay, ata, TikTokdan gələn pulları hesablayırdıq. Laf yaxşı, nə gözəl oldu, sevindim. İndi mənim pulumu nə vaxt verirsiniz? Mənim lazım idi bu. Sual verdim, cavab verin. Ayata, biraz səbir elə, bir axşam olsun, biz bir də canlıya girək. Çünki orada bir işimiz var, mən pişiyimi şapatlayacağım. Yığılan pulları toparlayaq verək. Nə bilim, valla. Günah sizdə deyil. Günah məndədir ki, sizin toyunuzda əlimə mikrofon alıb xeyr dua verdim. Heyf o 20 mat muzikanta verdiyim puldan. Simicdir. Görsən yazıq zövqü, nətər vəziyyət. Elə yazıqım, eşidən kimi qaçır. Açıq, gördüm ki, sən bu... Eşidirəm. Nə var, nə baxsan? Heçsin. Heçdə nədir, görmürsən, qabaq-qabaq söhbət edir, bəlkə mənim şəxsi sözüm var. Ə, qardaş, nə olub? Zövqünü gözləyirəm də, gəlsin kreditli pulunu ödəsin, çıxım gedim də. Onsuz da qanım qaradır, anamla yoldaşım yola getmirlər, saç yoldaya çıxıblar. Üzünüzə də bir olmasın, elə biraz yapışqan adamsız. Dünən yarısın verdik də, inşallah ki, sağ-salamat gəlsin zövqü. Pulunuzu verər də.
Xeyr, mən burada oturup gözləyəcəm. Nə qədər borcu var? 400 manat hardasa. Hardasa 400 manat deyəndə ki, 400 manatdırsa yoxsa hardasadır? 400? 400. Problem yoxdur. 200 verirəm, məndə pul olur tez-tez. Sonrasını da həll eləyərik. Oldu, oldu. 200 nədir? Pulun hamısını verir, çıxım gedir. Mən hər dəfə gəlib getməyə bezmişəm. 80 qəpik yol pulu çıxır mənə. Ha, qardaş, da mən hər dəfə pul qazanaram. Mənim üçün problem yoxdur. Mən deyirəm, yarısını ver, ya, bizə dəqiq bağışla. Yox, dirəşim. Bizə dəqiq. Hamısını alması gedəsi deyil. Alo. Bəli. Plastik rekonstruktiv cərrah uzman həkim eşidir. Aslan. Hələ bizim işimiz odur da, sən belə də, sən nağdır mənim kartıma 200 manat göndər. Klinikaya gələrsən, həll eləyərik. Vəsəl, kartı göndərim, bir saniyədə göndərim. Eşsən? Bank işçisi. Bəli. Problemli şöbətində sən? Kartın nömrəsini deyilə, mənimdən sənə göndərirəm pulu, yaxşı? Yaxşı. De görə, de yazım kartın nömrəsi. 52-10-67. Alo? Qardaş, bu soyuducu gəldi, çıxdı. Amma onun qapağı mən ağ demişdim, qaradır. Dəyişmək mümkündür onu. Zəhmət olmasa onu dəyişin də. Çox xahiş edirəm. Oldu qardaş, sağ ol, var ol. Sağ ol. Nə var ha? Bir çay gətirib şöyle, isti-isti iç. Sən kim dedi ki, mən çay istəyirəm? Əsəbi səndir, mən... Əsəbi tapşırdım ki, get mətbəxtə ol da, ustalar işləyir orada. Ustalar da mənə bura göndərdi ki, yer tutursam burada. Nə qarim mən? Arıqla da. Mən hara sığım? Geri gedişindən məcəl, mənə əsəbləşdirmə. Qoymarsan, 5 dəqiqə dincimizə alaq heç. Ha, mən buradayım, bunun əlindən. Ha, dədəsinə də işinə deyə bilməm, dədəsinə görə keçirəm. Bəh! Salam mələk. Qamətə bax, gözəlliyə bax. İnayət dayı, xoş gəlmişsən. Həmişə sən gələsən. Kesəyələş. Sağ ol. Can. Can, şefin əhvalı. Sən heç vaxt mənim obyektimə gəlməmişsin, amma yenə də xoş gəlmişsən. Çox sağ ol. Bir dənə təzə çay gəlib, bir dənə süzüm iç. Ha? Yox, niyə? Bax, niyə? Bax, niyə içməyəsən gül kimi çaydan sən? Soyuducum da təzə təmir olunur. İnan sana təzə gətirmişəm. Yoxsa sərin su verərdim sənə. Yaxşı, eybi yox da şey, heç nə lazım deyil. Can, can inayət dayı. Buyur, de görüm səndən nə əzəb, nə xəbər deyil? Sənə qismət bu yaxınlarda yubileyim olasıdır. Gözəl, gözəl. Bax, bu obyekt hamısı qurbandır sənə. Hə, İnayət dayı, o nə sözdür? Elə dedim, hə? Baharla aslanın barışmağını da elə bir günə salaq. Hı? Təm təlaqlı buna bir qeyd edək. Nə deyirsən? İnanırsan. İnayət dayı, biz yer deyim ola, yalan demiş olarım. Yer yox deyə obyekt. Nətər bu? İnanırsan, bax, millət belədir. Qızınla kürəkəni reklam eləyəndən sonra burada da adamın dalı qabağı kəsilmir. Parta-parta hər gün. Qulaq az, bir dənə yemək deyim gəlsin, oturaq çörək yiyin. Niyə də, bax, niyə? Niyə sən evdən gələndə yemək yiyib gəlirsən axı mənim restoranıma? Şimdi bu parta-parta bir yanı sən bir vaxt eləyə bilmərsən, bir günü mənim xətrimə burada ayıra bilmərsən. Yox, inat da, sən xətrim mənim üçün dünyalar qədər əzizdir, ona söz. Bir bax da dəftərə gör, bəlkə nəsə. Aslan, çox sağ ol pula görə. Zövqüqü gəlsin, onlara deyəcəm ki, kreditin qalan pulunu da Aslan verdi. Sənə görə elədim mən. Bilirəm, hər halda çox sağ ol, təşəkkür edirəm, çox sağ ol. Sən də sağ ol. Bahar, açıq deyim sənə, bu üzüyün nə məsələdə, nə oldu, bizim başımıza nə oyunlar açdı. Rozadır da, yəni, barmağına çıxıb restoranda harcısı götürüb eləyib. Yəni, o bizi ayırmaqdan ötürü 50 dənə bəhanə uydura bilər, 50 dənə belə planlar qurub eləyə bilər. Amma mən sizə açıq deyim ki, biz qovuşmasaq, bizim başımıza çox oynaça bilər. Ona görə də, Bahar, gəl hər şey ataq. Yəni, mən səndən qovuşmaq istəyirəm. Tamam, necə deyirsən, elə olsun.
Sonra danışalım, yakın müşteri. Yok, cevap verin. Yok, müşteri diye yani. Cevap. Elini bırakmak istemiyorum. Müşteri diye. Cevap verin. Cevap verin. İsterim. Sesten mikrofona koy. Alo? Aslan, ne olup zeng eləmişdin? Açara göre zeng vurmuştum. Açar, bu evimizin açarı sende kaldı, açtın. Ona göre. Ne açar? Açar da sen gelip bizim evimize girdin. Açar sendedir. Ben bu dəqiqə toydayım. Mende açar zat yoxdur. Səsimi eşitməkdən ötürü bəhanələr uydurma.